Tamaşaçılar, ucardayıq hal-hazırda. Bundan öncə bir veriliş çəkmişik, növbəti bir verilişi çəkirik. Yəni bu növbəti günün verilişidir və nəzərinizə çatdırım ki, ötən verilişdə 2 nəfər qalib gəldi. İndi görək bu dəfə kimlər qalib gəlir, bu dəfə kim tapıb gətirəcək vaxtında və şərtlərimizə düzgün əməl eləməklə. Bir daha salam, hər birinizi xoş gördük yenidən. Qarşıdan gələn bayramınız da mübarək olsun. Mən onu qeyd eləməsin, da sizə söz vermişdim də sizlə oynayacaq. İndi ilk iştirakçımız elə siz olun və görək siz buradan Hacıqabla nə qədər vaxta gedə bilirsiniz. Necə? Piyada. Möşbatan olmasın, Hacıqabla gedib gəlmək olar. Və salam. Elə isə verişə ümumiyyətlə, burada verişə baxmayan var, tap gətirə baxmayan kimsə əlini qaldırsın. Siz baxmamısınız. Azərbaycanda yaşayırsınız. Çox gözəl. Bax, qardaş, verişimizdə 50 manat pul paylayırıq. Necədir? Yaxşıdır. İndi qulaq asın. Sonra kim baxmamışdı? Deməli, bu qədər adamın içində cəm bir nəfər. Bu deməkdir ki, maşallah. Hamı baxır. Bu deməkdir ki, 18-25. Hər gün. Allah kimi ərz olsun. Sizə verdiyim sualın cavabını bilsəz, adını demirsiniz. 5 dəqiqə ərzində özünü tapıb gətirirsiniz. Öz cibinizdən pul verib ala bilmərsiniz. Gördüyümüz ərazidən əldə eləyə bilmərsiniz. Evə gedib kimisə evindən istəyə bilərsiniz, amma öz evinizdən yox. Mağazada satılırsa girə bilmərsiniz mağazaya, satışına istəyə bilmərsiniz. Özünüz götürüb gələ bilmərsiniz. Burada olan insanlardan heç kimsə kömək eləyə bilməz, heç kim adını deyə bilməz. Adını mən götürəndən sonra deyə bilərsiniz. Aydındır. Adınız nədir? Vəli. Vəli dayı, harada yaşayırsınız? Ucarıq. Özündə yoxsa kəndində? Özündə yaşayır. Neçə yaşınız var? 49. Nə oldu elə bu keçən dəfədə 49? Bir sinif doğumusunuz, sinif yoldaşsınız. Hay, dədəm var. Deməli, o qazanıbsa, bu da qazanacaq. Gəlin belə eləyək. Tam sakitçilik yaradaq ki, mən sualımı verə bilim. O nədir ki? Mənə baxın, diqqətlə qulaq asın. İndidən deyəcəm, biləsiniz ki, nə demək istəyirəm. Küt gətirə bilərsiniz. İstifadəyə yararsızını gətirə bilərsiniz. Qırığını gətirə bilərsiniz. Taxta dəmir bir yerdə gətirə bilərsiniz. Dəmirdən olanı da olur, ümumi, onu da gətirə bilərsiniz. Yəni, nə istəyirsiniz təzəsini gətirin, istəyirsiniz köhnəsini gətirin. Əslində o yararsız olanı var, ha. Yararsız, istifadəyə yararsızdır bu. Tullamışıq qırağa. Neçəyədir? Heç neçəyə. Tullamışıq qırağa da. Ondan gətirin, 50 manat verim sizə. O nədir ki, odunu belə qoyurlar, bir dənə belə bir şey var, onu götürürsə belə, tap odun yarırsan. Bu boydasını da gətirə bilərsiniz. Gətirəcəm. Amma kimlənsə alıb gətirəm, onu qaytar buna verəcək gənə. Xeyr, onu qoyacam maçına. İndi qulaq asın. Onu qoyacam maçına, aparacam. Sınıfın gəl. Hələ geri aparmaq istəyir. Kim dedi? Yox. Düzgün danışaq. Kim adını dedi? Kişi kimi danışaq? Kim balta deyib? Yox. Eşitmirsən? Kim deyib adını? Mən dedim, eşitmədik. Ya, dediniz. Heç kim eşitmədik. Bildim, qardaşım. Təbrik edirəm sizi. Ay, sağ ol. Günah məndən getdi. Günah məndən getdi. Yəni, çünki adını qıraqdan dedilər. Vay, o mənim günahım deyib. Təşəkkür edirik sizə. Bir zəhmət olsun mikrofonu da. Ay, çox, bax. Görürsünüz. Yəni, mən sizə dedim axı ki, dəmir saplısı dəmirini də gətirə bilərsiniz. Taxta dəmirini də gətirə bilərsiniz. Yəni, olur da, balta görmüşük də, sapı taxtadan özü dəmir. Bir də var ki, ümumi dəmirdən. Yaxşı, xeyr. Olmaz da, demək olmaz da. Nəbə, bu kişi oynasın. Siz, gəl. Adın nədir? Fəqan. Fəqan, neçə yaşın var, qardaş? 29. Bir dənə bu yan tərəfə gəl. Bunu qoy cibinə. Fəqan, indidən sənə deyim ki, bax, sənə asan sual verəcəm. Həm də çətin sual verəcəm. Nəyə görə həm asan, həm çətin deyirəm? Çünki sənə verəcəyim sualın cavabını mən baxmaq üçün bu kişidən öyrənəcəm ki, görüm sən nə danıca göndərim.
Xeyr, xeyr, xeyr. Dünyanın axırı, mən sənə demişdim ki, mən sənə göndərəcəm Kürdəmirə. Qardaş, verdiyim sualın cavabını bilsən, adını demə, 5 dəqiqə ərzində özünü tap gətir, öz cibindən pul verib ala bilmərsən, mağazada satırsa satsızdan istəyə bilmərsən, yalnız yoldan keçən kimdənsə xahiş elə alsın versin sənə, sən gətir verin, mənə 50 manat verim. Burada olan insanlardan heç kim sənə kömək eləyə bilməz, heç kim adını deyə bilməz. Kimsə adını desə uduzursan. Aydındır. Elə isə bir dəqiqə yol verib. Nə gətirsin? Amma mənə yavaşlama. Nə gətirsin? Hə, bir şey fikirləşdə, bir çətin bir şey denə də, elə şey olsun ki, ucarda olmasın ondan. Ucarda olmasın. Zarafa deyirəm, ne görüm? Ay, sağ ol. Qardaş, diqqətlə qulaq as. Bu ərazidən əldə eləyə bilmərsən, bir də orada tində, o deyirlər, orada dönəki mağaza var, ora gedilib də, ora getmə. Amma inan ki, sənə verdiyim sualın cavabını şəxsən mənə bu oyunda iştirakçı olsaydım, mən çox maraqlı bir şəkildə gətirərdim. Sən gedəndən sonra mən deyəcəm maraqlı şəkildə necə gətirərdim. Bax, sualı, atay, adınız necə oldu? Rauf dayı verdi, mən verməmişəm o sualı. Sadəcə olaraq mən izah eləyəcəm ki, o nədir? Diqqət! Evdə, necə deyim onu bir qəşək çıxsın, evə girəndə ayaqqabını soyunuruq, amma ayaqyalın olmuruq. Belə ayağımızda nəsə olur, belə geyinirik. Şəfiq deyil, amma adını demək olmaz. Bildin nə demək istəyirəm? Bu dəqiqə sənin də ayağında var. Bəli, bu dəqiqə sənin də ayağında var, mənim də ayağımda var. Başa düşdün söhbət nədən gedir? Vaxt nədir? Bu dəqiqə sənin dayağında var ondan, mənim dayağında var. Bildin, çox gözəl adamsan. Elə isə 5 dəqiqəyə tap, gətir. Vaxt getdi, bəli, bəli. İndi baxın. Ay qardaş, bir dəqiqə nə olar, burdan mənə bir dənə corab al verir da. Bir dənə mənə burdan bir dənə corab götür verir da. Amma yox, burdan yox, burdan olmaz. Bax, heç də demirəm. Bax, o yan tərəfdə adam diyanıb, o da kələm satılan yerdir. Bax, gedib o corabını belə ayağından çıxardıb gətirərəm. İylənmiş olsun, fərqi yoxdur. Fərqi yoxdur. Gətirəndə bu nədir corab? Və salam ki, tamam. Öz ayaqlı corab olar. Ya, əzin, ya, daha hara getdik, çıxdıq biz. Corab. Ona görünür axı. Salam Mələk, bir dəqiqə nə olar zəhmət olsun, orada mənə bir dənə corab görüm varsa. Corab inanmadı ya. Sən sonra görürsün. Corabın var, corab. Yoxdur corab, yoxdur corab. Ora olmaz da. Elə, nə olar bir dənəsini gir götür ver da. Bir dənəsini gir götür ver da, nə olar. Bir dənə corab götür ver də başladın. Hə? Yox, burada demək olar. Burada... Hə. Bax, belə, əziz tamaşaçılar, bir dənə çətin sual vermədim ki. Daha doğrusu, Rauf dayı da, hə? Rauf dayı çətin sual vermədi ki. Və salam üçün. Gəlir, inanmaram, inanmaram. Yol verin, yol verin, yol verin iştirakçımıza. Stop vaxtı saxladıq. Bir dəqiqə, nə? Hə, həbsə olsun, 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 olsun. Şərtlərimiz tam sakitlik. Tam sakitlik. Nə cür əldə elədin? Kimə dedin? Nə dedin o bir nəfərə? Nə dedin o bir nəfərə? Dedim siz deyəniz, girsin versin. Bir dənə, yox, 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 elə deyil, elə deyil. Mən deyən deyil, o kişi deyəndir. Həyəcə, o kişi deyən olsun. Nə bildin ki, mən bunu dedim? Haradan bil, tapdın? Qayrı, ondan başqa nə ola bilər? Bəli. Bax, qardaş, tam sakitliyəm, ha.
Gör ha. Mən necə iş gəlirsən? 2 saniyə. Ay, bu nədir? Dediniz burada olma sonra. Necə də ayağından çıxart gətir də orada. Ay qardaş, 5 dəqiqə gəlməli idin, 2 dəqiqə 25 saniyə gəlmisən. Ha, 2 dəqiqə 25 saniyə gəlib iştirakçımız. Vaxtı yenidən sıfırladıq, növbəti iştirakçımıza saxlayaq vaxtı. Baxım görüm nə gətirmisən. Nədir bu? Mən deyən. Sən deyən nədir? Bəs sən deyən nədir? Götürməsə o deyən. Hə, yaxşı götürdün. Ay sağ ol. Ay dədəm bay. Pul qoymadılar məndə. Biraz aralı yanaq çəkə bilsin operator. Qardaş, sən 2 dəqiqə 25 saniyə şərtlərimizə düzgün əməl eləməklə bizə, bax, bir dənə belə bir naski corab gətirdiyinə görə sən Emin'e lazımdı, gözlə. Emin! Deməli. Yo, orada adını deyə bilərsiniz. Orada deyə bilərsiniz ki, əgər getdiyiniz yerdə deyə bilərsiniz ki, verilişdəyəm, mənə bir corab lazımdır, zəhmət olmasa alın, verin. Deyə bilərsiniz. Amma burada demək olmaz da, qardaş. Elə isə, sən... Mən də oynayım da. Bizə də qaldı onunla görə. Qala! Alqış! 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 Çətin olmadı ki. Xeyr, xeyr, bir dəqiqə, xeyr. Siz deyəni elədim. Uduzduğunuz şey. Çətin olmadı ki. Tam sakitsin. Aralı deyana. Çətin olmadı ki. Belə də. Biraz yorulduq amma pul var. Ay, sağ ol. Görürsən, qardaş. Görürsən. Elə isə mən səni təbrik edirəm. Xeyrə xəşliyəsən inşallah. Bir də səndən bir dənə ən böyük xahişim var mənim. Buyurun. Ayşə, mikrofonda deyir sən. Qardaş, təşəkkür edirik, gedə bilərsən. Əsas odur ki, 50 barat qazandın. Gəl, dayı. Bəli. Dayı. Da nə deməliyəm ki, düz deyə, hesablasaq mənlə yaşdı. Sağ olun, neçə yaşınız var? 38. Demək olar ki, mənlə yaşdı da. 37 yaş böyükdür, nədir ki? Burada cib yoxdur. Burada. Bu sizin mikrofonunuz. İndi salam eləkim. Axır ki tapdınız. Batyadan bay. Cəmal şəkər bıraqları qalım. Laf yaxşı xanım. Oynamaq istəyirsiniz. Elə isə növbəti iştirakçı siz olarsınız. Çünki artıq iştirakçımız var. Olar? Laf yaxşı. Deməli, verdiyim sualın cavabını bilsəz, adını demirsiniz, 5 dəqiqə ərzində özünü tapıb gətirirsiniz, öz cibinizdən pul verib ala bilmərsiniz, mağazada satırsa içəyə girə bilmərsiniz, özünüz götürə bilmərsiniz, satsızdan istəyə bilmərsiniz, yalnız yoldan keçən kimsə alıb verməlidir, səssiz gətirib verməlisiniz mənə, kiminsə evinə gedib evdən istəyə bilərsiniz. Amma öz evinizə girib, orada adını deyə bilərsiniz, burada deməyin, mən eşitməyim, adını mən götürəndən sonra deyə bilərsiniz. Burada olan insanlardan heç kimsə kömək eləyə bilməz və ən əsası, adını deyə bilməzlər. Burada kimsə adını desə, siz uduzursunuz. Diqqət! Orada böyürdə mağaza var, ora girə bilmərsiniz. Ora girə, buradan da əldə eləyə bilmərsiniz. O nədir ki? O nədir ki? Belə deyək, onun Novruz bayramında bişirirlər, belə üç-üç kimi olur, belə. Ortasında da qaz qoyurlar, yapındıq qoyurlar bir dənə. Şirin, bildiniz nədə? Şəkəri buyur, day nanay, nanay, nanay. Ha, bildiyin söhbətlə də gedir. Necə? Maşından gedə bilərsən. Öz maşından gedə bilərsən, başqası maşından minə bilmərsən. Bax da bax, hansı istiqamətdir, maşın haradadır? Maşın deyil. Maşın o yandadır, iştirakçı o yana gedəcək. Yox, belə deyil. Yox, maşın harada saxlamışsan. 5 dəqiqə tap gətir, bax getdi. Vay qardaş. Operatörü də apar, ha, operatörü də apar. Ha, ona deyil, operatörü də aparsın. Yadır əyilə yükürtün ki. Ha. 5 dəqiqə, buyurun. Xeyir. Sizə mən tükən yeri deyəcəm ucarda xanım. Allah üçün, Müngəçevirdə neçə dənə çəkmişik? 8 ya da 7 veriliş çəkmişik Müngəçevirdə. Bəli, bəli, bəli. Xeyir, ucarda da 3 veriliş çəkmişik. Narahat olmuyor xanım. Sizə elə sual verəcəm ki, Müngəçevirə gedib gələrsiniz də, nədir ki? Aha, Müngəçevir, bizim operatorımız da Müngəçevir şəhərində dünyaya gəlib, hal-hazırda da orada yaşayır operatorımız. Qresdə, hə, misal? Qresdə yaşayır.
Elə isə iştirakçımız bizə nə gətirməlidir? Paxlava vaxtından 1 dəqiqə 22 saniyə keçdi, artıq vaxtına az qalıb. Görək iştirakçımız 5 dəqiqə ərzində bizə paxlava gətirsə, bu o deməkdir ki, 50 manat qazanır. Gözləyirik iştirakçımız əziz tamaşaçılar, 2 dəqiqə tamam oldu. 2 dəqiqə tamam oldu, 3 dəqiqə vaxtı var hələ, görək gətirə biləcək mi? Uşaqlar, necəsiz? Siz gedin o yan tərəfə, əmin balası. Bura gəlməyəcəyəm. Belə paxlava olur, bir dənə paxlava olur, dəmə, verilişdir. Bir dənə cəhədə olur, başa dönür. Bir dənə paxlava aldı izmə, üstündə paxlava, üstündə fındıq oldu, verdi işləyə. Bir dənəsini aldı izmə. Cəhət ol bira. Sağ ol. Üç dəqiqə, 20 saniyə. Hanı gəldi? Ha, ola bilməz. Ha, o kim idi? Sən. Hansı deyə o maşını? Amma tiplə gedib. Stop vaxtı saxladım. Bir də qulaq asın. Qardaş, burada maşın olmayan adamlar var. Bir imkan verərin onları, oynayardı. Nə olub ciplə gedib gəlirsən? Amma maşın da reklam oldu, ha, geçək. Nə cür əldə elədiniz? Nəyi? Bu nəyi? Siz neçə, 38 yaşınız var da? 38 ildə hələ bir bundan yeməmsiz, adını bilmirsiniz. Yemişik. Şərtlərimiz... Yadımıza sağlayırıq. Yadınıza saxlayırsınız. Onu da bunu verin mənə zəhmət olmasa. Bu nə idi? Ayso, ala bunu ye, əmin balası. Bayram mübarək olsun. Ona da verərsən. Bölün, Ayso, bölün. Böl, Ayso. O yüzden gördüm, fındıqlı tərəfin sənə verdi, ha. Və vaxta baxırıq görək. Oy, oy, oy. İştirakçımız 3 dəqiqə 41 saniyə gedib gəlib. Adınız necə idi? Tariyel. Tariyel qardaş 3 dəqiqə 41 saniyə getdi, paxlavanı düzgün gətirdi və şərtlərimizə operatorumuz Emin deyir ki, düzgün əməl eləmişsiniz. Ona görə də siz... Nətər sən də şəriksən, başa düşmədin. Başa düşmədin, nə şəriksən? Çay pulu verəcəksən mənə? Sən niyə çay pulu verirsin, qardaş? Budur da ona görə, çay verməlidir. Qardaş ağı yıq. Da, nə oldu, nə? Onda qardaş, sən gedib hər hafta bir... Görsün sən maşının da dərdini. Yox, sən onda maşın... Aysa, mən sənə dərdimi bildim. Onda belə də 5 ay işləyirsən, məsəl üçün. 1 ay işləyirsən, 500 manat, 600 manat, 1000 manat maaş alırsan. Maaş alandı belələri. Qardaş, gəl! Nə oldu, sən mənlə bir yerdə əziyyət çəkdin? Alqışlarımız aradadır bəs. Təbrik edirik. Xeyrə xəcdiyəsiniz inşallah. Qoyun cibinizə, mən bilim ki, cibinizə qoyduz onu. Ay, sağ ol. O qardaşdan gözüm su içmir, ha, mənim. Ondan gözüm su içmir. Qardaş, çətin olmadı ki. Nəyə çətin olacaq? Ciblə gedib gəlmişsən, nəyə çətin olacaq ki? Asan oldu. Çox sağ olun. Məsələ puldur, valla məsələ puldur. Onda qatar pulu. Zarafa deyirəm, zarafa deyirəm, zarafa deyirəm. Xeyirli olsun, xeyirə xəşliyəsi inşallah. Qarşıdan gələn bayramınız da mübarək olsun. Hürmətim var, sağ olun. Sağ olun, var olun. Allah köməyiniz olsun. Allah sənə olsun. Təşəkkürümüzü bildiririk. Sağ olun, var olun, Allah köməyin olsun. Hər birinizə təşəkkürümüzü bildiririk. Buyurun, gedə bilərsiniz qardaş. 50 matal. İndi görün, nətər qaçacaq. Ha, neyilirsiniz? Qardaş, sən burada deyən, getmə ondan. Bəlkə işi var zamanı.
Bax belə əziz tamaşaçılar, gəldik ucarda, tap gətir dedik, qazananlar oldu, kim qazandısa halal xoş olsun. Növbəti sözüm odur ki, mən bir daha hər birinizə dərin təşəkkürümü bildirəm. Çünki bir neçə dəfə ucarda olmuşam, maşallah. Həm verilişimizi ürəyimiz istədiyi kimi çəkmişik, həm siz ürəyiniz istədiyi kimi iştirak eləmişsiniz. Hər birinizə minnətdarlığımı bildirirəm. Sağ olun, var olun ki, bizimlə birlikdə oldunuz və qarşıdan gələn bayramımız da mübarək olsun. Bugün bu qədər əziz tamaşaçılar, növbəti verilişimizdə görüşərik. Sağ olun.